Bilal xanım, bir neçə gün öncə Azərbaycanda baş verən hadisələr, konkret hadisələrin adlarını çəkməyək. Belə ki, xanımların başına gətirən məsələlər, birinin saçı qırxıldı, digəri başqa bir sevdiyi oğlanla görüşdüyünə görə döyüldü, yenidən sosial şəbəkədə yayıldı və digər məsələdə isə xanımı görüşdüyü oğlanın əlində qadın paltarı geyindirib onu çəkib yenidən sosial şəbəkədə paylaşdı. Ümumiyyətlə, son dövrdə bu cür problemlərin, məsələlərin artması və onu bu şəkildə ictimailəşdirməsi və insanların da bunlara marağın artmasında səbəb nədir və ümumiyyətlə, çıxış yollarını nədə görürsünüz? İlk öncə onu deyim ki, bu tip məsələlər bizim tipli cəmiyyətlərdə tez-tez rast gəlinən hallardır. Əslində səbəbi də elə bir çətin deyil, araşdırılanda səbəbini araşdırmaq da elə bir çətin deyil. Səbəb ondadır ki, harada ki insan haqları tapdalanır, harada ki insan hüquqları heçə sayılır və s. və yaxud, yəni hüquq mexanizmi işləmir, insanlar bir növ özləri ədalət axtarmaq peşinə düşürlər və bu tip məsələlərdə özləri belə deyək, məhkəmə rolunu oynamaq qərarına gəlirlər. Yəni günahkarı özləri cəzalandırmaq qərarına gəlirlər. Ona görə də məsələn siz dediyiniz kimi bir xanımın həyat yoldaşı başını qırxmışdı. Yəni çox eybəcə bir haldır əslində. Hər nə olur olsun, hər nə baş verirsə baş versin, heç kəsin ixtiyarı yoxdur ki, başqa bir insanın haqqını, hüququnu tapdalanmış olsun. Yəni, əgər sənə xanım xəyanət eləyibsə ki, bu hələ sübuta yetirilməlidir ki, bu xanım xəyanət eləyib, bunun hüquqi yolla nizamlanması var. Ərzə verirsən məhkəməyə, boşanırsan, bu ilə də bitdi, getdi. Yox, əgər sənin uşağın varsa və istəmirsən isə ki, uşaq xanında qalsın, istəyirsən ki, səndə qalsın, yenə də bunun hüquqi proseduru var. Müraciət edirsən məhkəməyə qanun çərçivəsində. Əgər müəyyən şərtlər var ki, qadını nə vaxt analıq hüququndan məhrum eləmək olar və s. Onlar sübuta yetirilərsə, təbii ki, bu hamısı araşdırılır, prosedurlardan keçir. Əgər bunlar sübuta yetirilərsə, hə, o zaman qadını analıq hüququna məhrum eləyə bilərsən və yaxud da analıq hüququna məhrum olmasa belə, uşağın qəyyumluğu atada qalır və ana məhkəmə ilə müəyyənləşdirilmiş günlərdə uşaqla görüşmə hüququna malik olur. Yəni, bizim tipli cəmiyyətlər o qədər ədalətsizliklə üzləşir ki, yəni məhkəmə sistemi bilirsiniz ki, bizdə bərbat vəziyyətdədir. İnsanlar məhkəməyə müraciət eləsə belə haqlarını ala bilmirlər. Müəyyən vasitələrlə, müəyyən prosedurlarla kim daha çox belə deyək, çaba göstərirsə, haqq onun tərəfində durur, məhkəmə daha doğrusu onu haqlı çıxardır, hətta haqsız olsa belə. Yəni, bunlar hamısı bizə bəlli məsələlərdir. Bu məsələlərin digər tərəfi var, məsələni ictimailəşdirmək. Bildirilir ki, ictimaiyyətdə belə bir fikir var ki, nə qədər ictimailəşdirsə, ardınca yeni hadisələr gətirir. Sizcə bu doğru yanaşmadır, bəs nə edək ki, belə deyək, bu məsələ bir qədər azalsın bu cür hallar? Bilirsiniz, ictimai qınaq yaxşı bir şeydir. Hətta olmalıdır da müəyyən məsələlərdə. Lakin elə məsələlər var ki, yəni bu tip məsələlər var ki, onlar əgər hüquqla tənzimlənmə bir istiqaməti varsa, hüquqla tənzimlənəcək tərəfləri varsa, bunu birinci hüquqi yolla həll eləmək lazımdır. Daha sonra ictimai qınağı. Sən ictimai qınaq o zaman öz aktuallığını göstərir ki, bu məsələyə, məsələn, belə bir misal gətirək də, tutalım, son zamanlar aktuallaşıb bu ailəli ola-ola başqasına aşiq olmaq, eşq macərası yaşamaq və s. Ailəni tez dağıtmağa meyilli, ailə dəyərlərini itməyə və s. Bu məsələlərdə hüquq mexanizmi yoxdur deyə heç kəs bunun qaydasını hələ ki tətbiq eləyə bilməyib ki, ailəli ola-ola başqasını sevir. Çünki bu hisslərdir, bunun kontrolü. Təbii ki, insan öz hisslərini kontrol eləməyə bacarmalıdır, lakin bəzi məqamlar olur ki, insan bacarmır da, yəni psixoloji cəhətdən hazır deyil, özünü tənzimləyə bilmir, fikirlərini, hisslərini cilovlaya bilmir. Bəlkə yaşından dolayı, bəlkə həyat təcrübəsindən dolayı, yəni fərq etməz. Bu tip məsələlərdə ictimai qınaq ola bilər. Bu pis bir şey deyil.
Bəlkə də bu ictimai qınaqların sayəsində insanlar bir qədər özlərinlə tək qalıb da bəzi məsələləri öz içlərində analiz eləməyə çalışırlar və nədənsə hansısa bir addımı düzgün olmayan, yəni belə deyək, əxlaq baxımından, mənəviyyat baxımından düzgün olmayan addımlardan özünü çəkindirə bilər. Amma cəza tələb olunan yerlərdə ictimai qınaq bu yaxşı bir şey deyil. Çünki əgər bunun cəzası varsa, siz onun cəza verə cəzanı cəmiyyət tərəfindən vermək istəyirsinizsə, bu tip məsələlər yenə də artacaq. Əksinə, zorakılıq halları çoxalacaq. Yəni, ictimai qınaq, hər kəs özü istəyəcək cəzasını versin. Məhkəmə, dövlət, hüquq və s. Bunlar heç kəs, belə deyib, Loro de Delsey vecini almayacaq ki, o da yaxşı bir şey deyil. Və son sualımız, sözsüz ki, hər cəmiyyətdə, hər bir dövrdə xəyanətlər olub. Amma Azərbaycanda diqqət eləsək, son dövrlər artan xəyanətlər eyni zamanda çox iyrənc bir formada artıb. Yəni, onların formasında söhbət gedir şəraitdən və digər məsələlərdən. Siz ümumiyyətlə, nə dəyişdi ki, bizim Azərbaycan yəni bu qədər belə deyək, biabırçı vəziyyətlərə artıq şahidlik edirik? Bilirsiniz, bu... Biz bunu konkret deyə bilmərik ki, məsələn, bu məsələdən qaynaqlanan bir çox faktorlar var əslində buna təsir eləyən. Birdən-birə biz dünyaya inteqrasiya eləməyə başlayırıq və düşünürük ki, demokratiya, azadlıq və s. mütləq bizim əxlaqımızdan keçməlidir. Hər kəs demokratiyanı anarxiyaya bağlamağa çalışır. Kim necə istəyir yaşasın, necə istəyir giyinsin. Yəni, bir-birlərini hətta insanlar dərk eləmir ki, kiminsə haqqı başlanan yerdə onun haqqı bitir. Yəni, kimlərinsə haqqına müdaxilə edərəkdən öz haqqını müdafiə eləmək də düzgün bir yanaşma deyil. Demokratiya deyilir. Hər kəsin demokratiyası sənin demokratiyanın hər kəsin demokratiyasını başladığı yerə qədərdir. İnsanlar meyillənirlər azad belə deyək, həyat tərzinə, azad seks, istənilən adamla nikahdan kənar yaşamaq və hətta övlad sahibi olmaq və s. Bir növ öz içində üsyan dəyərlərə, mənəvi dəyərlərə, köhnəlmiş qalıqlara və s. ehtiras kimi və yaxud da yeniliyə açılmaq kimi belə bir şeylər peşinə düşür. Lakin bunlar yanlışdır, yəni metodlar yanlışdır. İnsanlar əslində düşünməlidirlər ki, hər bir toplumun milli mentaliteti var. Bu normal bir şeydir. Hər bir cəmiyyətin milli mentaliteti var. İnsanın belə mentaliteti var. Yəni, bilirsiniz ki, mentalitet düşüncə tərzi deməkdir əslində. Bu heç də pis kəlmə deyil. Biz cəmiyyətdə bunu biraz abartırlar, mentalitet sözünü abartırlar. Elə göstərirlər ki, yəni bu dəhşətlə bir faktdır. Mütləq və mütləq buna etiraz eləmək lazımdır. Yalnız bu belə deyil. Mentaliteti bizim yaşadığımız belə deyək, toplumun həyat tərzi, təfəkkürü və s. və ilaxı kimi məsələlər formalaşdırır. Bizim də əsrlərdən gələn milli mentalitetimiz formalaşıb. Heç kəs demir ki, milli mentalitet demokratiyanın əleyhinədir. Və yaxud demokratiya milli mentaliteti mütləq sıradan çıxartmalıdır. Xeyr, insan öz mentalitetini qorumaq şərti ilə də demokratiya açılım eləyə bilər. Bu, normal bir şeydir. Demokratiya demək deyil ki, hər kəs əxlaqsızlıqla məşğul olmalıdır, tərbiyəsizliklə və yaxud son zamanlar, məsələn, cinsi azlıqların artması ilə bağlı da məsələlər gəzir. Yəni, bunu mentalitetimizə gətirib bağlayırlar ki, mentalitetimizə görə onlar dışlanırlar cəmiyyətdə, onlara qarşı negativ münasibət var. Xeyr, bu sadəcə olaraq bəzi insanların dəyərləri var da, insanlar o dəyərlərindən dolayı bu cür münasibət göstərir. Amma bu heç bir halda digər insanın yaşamaq haqqına, yaşamaq hüququna və yaxud da ümumiyyətlə hüquqlarına qarışmaq, onu baskı altında saxlamaq, onu represiyaya uğratmaq kimi bir şey özündə ehtiva eləmir. Yəni, bu kökündən yanlış məsələdir. Dediyiniz məsələdə nəyə görə xəyanətlər çoxalır, nəyə görə bu iyrənc forma alır? Əslində, adət-ənənə məsələsi var da bizdə. Bizdə qadınların tərbiyəsi, ümumiyyətlə, dünyaya gələndən qız uşaqlarını mütləq ailə xanımı və ana olmağa yönləndirirlər. Biraz ictimai fəaliyyətdən, belə deyək, cəmiyyətdən onu təcrid eləməyə çalışırlar. Yəni, qız uşağının funksiyası yalnız ana olmaq. Bəli, sosiallaşmır. Yəni, ana olmaq və həyat yoldaşı olmaqdır. O
o tərbiyə ilə böyüdüyünə görə də, o normaların, dəyərlərlə böyüdüyünə görə də, qız, qadın özünü dərk eləyəndə artıq gec olur. Öz hisslərini, öz hətta bədənini belə tanıyanda artıq gec olur. Artıq ailəli olmuş olur. Məsələn, ola bilər ki, çox az hallarda olur ki, sevib ailə quran cütlüklərdə xəyanət faktoru ortaya çıxır. Çox az olur. Yəni, barmaq sayıdır. Digər hallara yəni, baxanda, məsələn, bizdə daha çox valideyn görücü üsulu ilə ailə qurmaq dəbdədir. Ta əsrlərdən belə bizdə bu formalaşıb da, yəni bu adət halındadır, görücü üsulu ilə. Ya qohumluq əlaqəsi ilə və s. və ilaxır. Yəni, artıq qız uşaqları, həm də burada erkən nigahlar da çox özəl rol oynayır. Deyim ki, məsələn, erkən nikahlar təkcə nikah yaşına çatmış hesab edilməməlidir. Burada, məsələn, 20 yaş, 18 yaş, 19 yaş, hətta 21-22 yaşlı qız uşağı belə öz bədənini tam tanıya bilmir. Öz hisslərini ayırt edə bilmir. Birdən belə təsəvvür edeyim, bunlar düşürlər ailə mühitinə. Bu hələ özü yeni, belə deyək də, həyata yeni qədəm qoyan adamdır. Bu hələ həyatı təzə-təzə dərk eləməyə başlayır və birdən belə onun kürəyinə ailə boyda böyük bir yük düşür. Əslində, ailəyə hamı belə bəhsət yanaşıqlar ki, ailə qurmasan və səlam, bax, bu ailəni necə qurmaq lazımdır, bunun təməlini necə qurmaq lazımdır, onun üstünü nə inşa eləmək lazımdır, onu izah eləyən olmur. Və birdən-birə də qız 20 yaşında, 21 yaşında qız düşür o mühitə, ailə mühitinə. Dərhal bir ildən sonra da ana olduqca, baxdır, vəziyyət bərbat vəziyyətə gəlir çatır. Qız ya əzilir, onun hissləri, düşüncə tərzi, həyata baxışı, təfəkküründə dəyişiklik edir, əzilir bir sözlə, özünü cəmiyyətdə adaptasiya oluna bilmir. Hətta 5 adamın içinə çıxardığında belə sıxılıb oturur, ünsiyyətə girə, hətta ünsiyyətə girə bilmir. Yəni, müsbət hal, bir balaca təhsil almış qızlarda olur, təhsil almamış bir xanımdırsa, onun vəziyyəti lap da çətinləşir. Və həmin anda insan da psixoloji olaraq öz belə deyə qınına çəkilir, oradan çıxış yolunu da mütləq yeni bir şey axtarmaqda görür. Yeni bir şey də indi elə bir dövrdə yaşayırıq ki, sosial şəbəkələr var, televizorlarda nə istəsəz göstərirlər, yayırlar, təbliğ edirlər. Küçəyə bayra çıxırıq hamımız, istər-istəməz hamımız nə iləsə məşğul ola bilirik. Hətta uşağı baxıcaq almış olsam belə, axır ki, sənin yolun bu küçəyə çıxırıq, heç kəs dörd divar arasında qalmır ki. İstər-istəməz qadın və ən başlıcası qadın evdə qadın kimi dəyər görməyəndə, qadının qadın dəyəri var, kişinin kişi dəyəri var da. Qadına həyat yoldaşı qadın kimi dəyər verməyəndə o qadın təsəllini başqa yerdə axtarmağa başlayır.